Güzel hislərdən biri də Allah bütün valideynlərə qismət eləsin, bu anı yaşasınlar inşallah. Əlinin bu seçimi də öz seçimidir, biz də ona dəstək olmuşuq. Yəni, Əli uşaqlıqdan ümumiyyətlə elmə, təhsilə çox böyük maraq olan uşaq olubdur. Yəni, Əlinin yaşındakılar başqa ixtisaslara, başqa Əli, amma sırf öz amalı üzərində ki, mən hüquqşünas olacağım, mən prokuror olacağım. İnşallah, Allah hamının arzularına çatsın. Bugünkü gündə də şans yaranıb Qarabağ Universitetində. Çox gözəl, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, bu anları bizə yaşadılar. Biz özümüz əslən Ağdam rayonlanıq. Yəni, bu vətənpərvərlik ruhu da valideynlərdən Əliyə ötürülmüş bir hisslərdir yəqin ki. Çünki mənfur qonşularımızın bizə törətdiyi faciələri biz istər müəllimləri, istər ailədə, ata-ana, həmişə biz uşaqlarımıza yəni, bu haqda danışmışıq. Əlbəttə ki, bu çox qürur verici bir hissdir. Azərbaycanın Qarabağ kimi dilbər köşəsində təhsil edilən ilk təhsil ocağının ilk tələbəsi, özdə yüksək ballı tələbəsi olmaq hər bir kəsin arzusudur və bugün də şükürlər olsun ki, mən bu iftixar hissini yaşaya bildim. Həmişə valideynlərimdən o dilbər köşələrin gözəlliyi haqqında eşidəndə oraları gedib görmək arzusu qəlbində baş qaldırırdı. Əvvəllər düzdür, bu arzunun gerçəkləşməsi qeyri-mümkün idi, amma bugün şükürlər olsun ki, Ali Baş Komandanın rəhbaşçılığı altında müzəffər ordumuz düşmən tapdaq altında olan əraziləri işğaldan azad etdi və biz gənclərə Qarabağın mərkəzində, Xankəndidə təhsil almaq, o dilbər köşələrin, o füsunkar torpaqların gözəlliklərinə canlı-canlı şahid olmaq imkanı yaratdı.